Стоять автомат на землю! Qondarma Luqansk Respublikasında məcburi şəkildə işğalçı Rus ordusu sıralarına çağrılmış, iki hərbiçi Ukrayna tərəfinə təslim olub. Ukrayna hərbiçiləri ilə əlaqə saxlayan əskərlər cəbhə xəttini keçib. Onları Ukrayna xüsusi əməliyyat qüvvələrinin döyüşçüləri qarşılayıb. Telegram kanallarında yayılan həmin görüntüləri təqdim edirik. Стоять автомат на землю! Руки за голову! Пацаны, все хорошо, как и договаривались. Как и договаривались, все хорошо. Все хорошо, как и договаривались. Смотри, его бедруки нашли. Пошли. Руки сюда.